Xaxmaz rayon icra hakimətinin təşkilatçılığı ilə Yaşıl Dünya naminə Həmrəylik ili çərçivəsində növbəti ağac əkmə aksiyası keçirilib. Xaxmaz Quba yolunda təşkil olunan aksiyada rayon icra hakimətinin başçısı Elnur Rəzayev, yerli hüquq mühafizə orqanlarının rəhbərləri, idarə müəssisə və təşkilatların kollektivləri eləcə də gənc könüllülər iştirak ediblər. Aksiya çərçivəsində magistral yolun kənarları alağotlarından və zibil qalıqlarından təmizlənib, mövcud yaşılıqlara avtomatik qulluq göstərilib. Yol kənarlarına yeni ağaclar əkilib. Əvvəl basdırılan ağacların suvarılması təmin edilib. Qeydədəki Xaçmaz rayonunda mövsüm ərzində 30.000-ə qədər yerli iqlim şəraitinə uyğun gələn şam, çınar və müxtəlif növ meyvə ağaclarının əkilməsi planlaşdırılır.